Salam, mən Aqil Rəhimov, DJ Turala maşın sürməyi öyrədirəm. Gedirik. Əgər anormal olursa yol, dönmə ışıqlarını yandırırıq sola, sonra güzgüyə baxırıq Tural, sonra kəskin hərəkətlərlə yol. Yox. Bax, indi bir balaca tormuz ayağımızı qoyuruq. Çıxmır ki heç. Yox. Təbii ki, edirəm. Gələn dəfə ki, çıxa bilər. Qazı böyle gelir. Yəni ki, indi. İndi bunu gəl şəhərdə belə sür. İndi biz sürəcəyik Tural. İndi Tural, bu prinsipləri həyata keçirsək, biz şəhərdə də arxaya sürəcəyik. Gəlin şəhərə gedək Tural. Dönəndə saxlayırıq maşını, saxlayırıq. Bəyəm sağa və ya sola dönəndə biz Piyadaya yol verməliyik. yol verməliyik. Mütləq yollar. Bundan əvvəlki piyadaçı öz hüquqlarını bilmirdi və yaxud qorxurdu. Qorxurdu. Elə düz deyilirdi, taksi ona qala qoymamışdı. Aqil müəllim. Başqa variant yoxdur Tural, biz qanunları poza bilmərik. Bəli. Biz durub kimsə ona bizdən başqa yol verənə qədər gözləməliyik, ay Tural. Ayaq qoyduqlarımızda bu oğlan yıxıla bilər. Düz irəliyə yıxıla. Niyə yıxılsın axı? Yıxıla bilər, çünki elə pozada duran adam yıxıla bilər Tural. O sənin təkərlərinin altına düşə bilər. Deməli, burada nə ola bilər? Jipin hündürlüyünü görürsən, təkərlərində enini görürsən. Arıq bir qadın, arıq bir kişi, balaca bir uşaq çıxa bilər. Çıxa bilər. Çıxa bilər. Azca qazı ver. Aralanırıq o maşınla. Niyə? Qapı açıla bilər Tural. Açıla bilər. Elə qəşəng açıla bilər ki, sizə qara qapı lazımdır. Xeyr, mən vasıfım. Başımız boz rəngdədir. Bəli. İndi düz gedəcək Tural. Ayaq qoy torumuza. Belə qəbul olunub ki, Tural, bax belə şey də var, deyim sənə. Fikir verirsən, onlar bizim sağ əlimizdəyik. Bəli. Amma belə qəbul olunub ki, bu baş yoldur. Amma yenə də özü qorursan. Çünki hadisə olsa biz günahkar olacaqıq. Bəli. İndi ayağımızı torumuza qoyaq. Hasarın dalından yorğun fəhlə çıxa bilər. Bu soldan gələn var. Bu çıxa bilər. Ayağın torumuza. Tural, hələ ki torumuzdadır. Hasarın arxasından insan çıxa bilər. Çıxa bilər. Maşın çıxa bilər. Acı qaz verir. Ən qorxulusu yolun qırağındakı, bax belə ağac da deməzdim. Onun da bax çıxdı. Nətər çıxdı ay Allah. O da onun dostudur. Bəli. Birinci çıxır, yola baxır. İkinci dostuna baxır. Dostuna baxır ki, gəlirsən. Buna sürü hissi deyilir. Yəni biri getdisə sürüdən. Bəli. Qazı ver. Sürü ya. Ayağa qoy torumuza. Bəli. Sürü hissi yəni pis mənada demirəm mən, amma biri bir şey görəndə o biri getdi də. Amma mən sizə deyim ki, arxadakı nəqliyyat vasitəsi bizdən ara məsafəsini kifayət qədər yaxşı saxlayır. Çox yaxşı sürücüdür. Mən onu artıq qiymətləndirirəm. Ayağını qoy torumuza sağa gedirik. Dönmə ışıqlarını sağa yandırırıq. Döndəririk sağdan. İmkan da artıq. Səhv nədə oldu Tural? Bəli. Döngədə qazı çox verir. Bəli. Az qala uçdu ortaladı. Bax, gedirik. Dairədirmi? Bəli. Solda ağ maşın görsənmi? Bəli. Azı qazı artır ki, onda həvəs yaratmayasan sən ötməyə. Çünki dairədə ötmə əməliyyatı xatalıdır. Hansı zolaqdan çıxır? Sağ zolaqdan çıxır. Ayağımı qoyuruq torumuza, Tural. Deməli, yol bizimdir, belə qəbul olunub, onlardan çıxa bilərlərmi? Bəli, çıxa bilərlər. Ona görə ayağım torumuzdadır. İndi, dönmə ışıqlarını sağa yandırın. Ayağımızı qoyduq torumuza. Birinci dərs üçün əladır.